Dumanın səssiz hekayəsi Azərbaycanın qədim, sükunət dolu dağlarının ətəyində Sübhə adlanan kiçik bir kənd yerləşirdi. Bu kənd min illərin sirlərinin duman kimi uçub gedən xatirələri və hər bir daşın, hər bir ağacın özünə məxsus nağıllarını daşıyırdı. Hər səhər kəndin dar küçələrində səssiz duman buludu sanki bir pərdə kimi hər yeri örtər, həm keçmişinizi, həm də gələcəyin ümidlərini xatırladırdı. Kəndin mərkəzində qədim divarlarla bəzədilmiş və böyük, mərhəmətli ürəyi ilə tanınan Mirzə İbrahim bəy yaşayırdı. Mirzə İbrahim bəy yalnız kəndin ağlı deyil, həm də həyatın incəliklərini, insan təbiətinin dərinliyini və səmimi ümidləri anlamaq üçün yararlı sözləri ilə tanınırdı. O, Tolstoyun romanlarında canlanan qəhrəmanlar kimi həm sevinç, həm də kədərin bir arada yaşandığı bir ömrün şahidi idi. Onun gözlərində kəndin uzaq günlərinin və bəşəriyyətin acı-tatlı talelərinin izləri əks olunurdu. Bir gün kəndin üstündə qalxan duman daha əvvəlki kimi səssiz və möhtəşəm görünmədi. Dumanın içində sanki əsrlərin sirlərini daşıyan, min illərin xatirələrini pıçıldayan bir iz vardı. Bu duman kəndin bütün sakinlərini həm qorxuya, həm də marağa salırdı. Mirzə İbrahim bəy də bu dumanın arxasında həyatın, təbiətin və insan taleyinin sirli qatlarını aydınlaşdırmağa çalışırdı. O, dumanın sadəcə təbiətin bir fəsli olmadığını, həm də insan qəlbindəki dərdlərin, arzuların və ümidlərin simvolu olduğunu düşünürdü. Kəndin gənc uşaqlarından biri olan Tofiq bu dumanın sirlərini öyrənmək üçün hər gün piyada yollara çıxırdı. Tofiq kəndin ən səmimi və ağıl dolu oğlanlarından biri idi. Onun gözlərində həm uşaq marağı, həm də yetkinlik izləri aydın görünürdü. O, atası Namiq bəyin izindən gedərək qədim nağıllarda eşitdiyi, dumanın əslində keçmiş və gələcəyin birləşdiyi, hər şeyin başlanğıcı və sonu olduğuna inanan bir ürəklə yaşamağa çalışırdı. Bir axşam günəş batarkən kənd meydanında toplanan insanlar dumanın altında sakitcə oturmuş, keçmişin xatirələrini və gələcəyin ümidlərini danışırdılar. Mirzə İbrahim bəy yavaş-yavaş ayağa qalxaraq, ey əziz insanlar, bu duman yalnız hava deyil, o, hər birimizin qəlbində gizlənmiş, unudulmuş xatirələrin, sevinclərin və kədərlərin simvoludur. Hər damla duman bizə öyrədir ki, keçmişi unutmadan gələcəyə inamla baxmalıyıq, deyə səmimi və dərindən danışırdı. Bu sözlər kəndin hər küncündə yaşayan insanlara min illərin nağılları kimi dərin təsir bağışlayırdı. İnsanlar sanki dumanın içində öz talelərinin, arzularını və qəlblərindəki səmimiyyəti yenidən kəşf edirdilər. O gecə Tofiq də evindən çıxdı və dumanın içində nələr gizlənə biləcəyini düşünərək, ulduzların sönməz parlaqlığı altında yavaş-yavaş kəndin kənarına doğru getdi. Tofiq yol boyu keçmişin kölgələrinin, atalarının izlərini və unudulmuş xatirələri araşdırarkən qaranlıq meşənin kənarında dayandı. Orada köhnə daşlardan tikilmiş, yosunlarla örtülmüş bir ev qalıb getmişdi. İnsanlar illərdir bu evi unudulmuş yuvaya adlandırırdılar, çünki orada vaxt sanki dayanmış, hər şey öz əbədi sakitliyində idi. Tofiq evin qapısını yavaş-yavaş itələyərək içəri girdi. Ev içərisindəki hava dumanın sərinliyi ilə qarışmış, qədim nağılların, sirlər və xatirələrlə dolu idi. O, evin divarlarında asılmış köhnə şəkillərə, əl yazmaları ilə yazılmış, itirilmiş zamanların hekayələrinə baxdı. Bir an üçün Tofiq sanki özünü keçmişdə, atalarının yaşadığı, sevinç və kədərin bir-birinə qarışdığı o anlarda tapdı. O, bu ev bizim keçmişimizin və gələcəyimizin qapısıdır, deyə düşündü. Hər bir şəkil, hər bir yazı kəndin tarixi və insanların səmimi arzularını əks etdirirdi. Tofiq o evdə tapdığı köhnə bir gündəlikdə dumanın mənasını aydınlaşdıracaq bir sirlər yazılmış olduğunu gördü. Gündəlikdə duman yalnız ətrafa yayılmış bir buxar deyil, o, qəlblərin dərinliyində gizlənmiş xəyalların, arzuların və kədərin simvoludur. Hər damla duman insanın keçmişinə, gələcəyinə və öz iç dünyasına açılan bir pəncərədir, deyə yazılmışdı. Bu sözlər Tofiqə dərin təsir bağışladı. O, artıq anladı ki, duman hər bir insanın həyatında gizlənən səmimiyyətin, mərhəmətin və unudulmuş xatirələrin təcəssümüdür. Tofiq evdən çıxdıqdan sonra kəndə qayıtmaq üçün yol aldı. Yol boyu duman hələ də sanki hər küncdə dolaşır, insanlara həyatın keçmişi və gələcəyi arasında möhkəm bir körpü qururdu. O, hər addımında öz qəlbindəki səmimiyyəti, atalarının öyrətdiyi dəyərləri və kəndin qədim nağıllarını yad edirdi. Bu səyahət ona həyatın yalnız görünən tərəflərindən ibarət olmadığını, həm də insanın içində gizlənmiş, duman kimi uçub gedən xatirələrin və arzuların olduğunu göstərdi.
Kəndə çatanda Tofiq Mirzə İbrahim bəyin yanına getdi və gördüklərinin, tapdıqlarını onunla bölüşdü. Mirzə İbrahim bəy Tofiqin sözlərini dinləyərkən uzun illərin hikmətinin, dumanın sirlərini və insan qəlbinin dərinliyini bir daha hiss etdi. Ey oğul, sənin bu səyahətin bizə dumanın əsl mənasını anlamağa bir addım daha yaxınlaşdırdı. Həyatımızda duman kimi keçən anlar, bəzən səsi unudulmuş xatirələrin, bəzən də gələcəyə ümidlə baxmağın simvoludur, deyərək Tofiqə qucaqladı. Beləcə, kənddə duman artıq sadəcə təbiətin bir parçası kimi qalmadı, o, hər bir insanın qəlbində yaşadı. Kənd əhli hər gecə ulduzların altında toplaşaraq, dumanın gətirdiyi sükunət və dərindən səmimi xatirələri müzakirə edir, öz hiss dünyalarını yenidən kəşf edirdilər. Onlar, dumanın hər damlasında öz arzularının, ümidlərini və keçmişin izlərini tapırdılar. İllər keçdikcə Sübhə kəndi təkcə dumanın sirlərini daşıyan bir məkan deyil, həm də insan qəlbinin səmimiyyətini, mərhəmətini və tarixini əks etdirən canlı bir nağıl halına gəldi. Hər bir insan Mirzə İbrahim bəyin sözlərində, Tofiqin səyahətində və öz yaşadıkları anlarda dumanın bir simvol olduğunu anladı. O, həm keçmişin, həm də gələcəyin qapısını açan, hər şeyin təməlində yatan səmimi və sarsılmaz ümidin əksidir. Bu hekayə Tolstoyun epik təsvirindən ilham alaraq insanın həyat sınaqlarını, qəlbin dərinliyində gizli qalan xatirələri və səmimi arzuları birləşdirir. Azərbaycanın qədim torpaqlarında dumanın səs-küylü yox, səssiz axını ilə insanlara həyatın mənasını, sevincini və kədərini xatırlatdığı bu dastan nəsillər boyu hər kəsin ürəyində parlayan o əbədi ümid işığının simvolu olaraq qalacaq. Beləliklə, Dumanın Səssiz Hekayəsi adlı bu nağıl hər kəsə öyrədir ki, həyatın ən çətin anlarında belə qəlbimizdə gizlənmiş səmimiyyət və mərhəmət bizi daima irəli aparır. Duman hər damlası ilə keçmişin xatirələrinin, gələcəyin ümidini və hər bir insanın öz içində daşıdığı dərin sirləri ortaya çıxarır. Kəndin dar küçələrində və sakit gecə səmalarında dumanın səsi əbədi bir nağıl kimi hər kəsin ürəyində öz əksini tapır və min illərin hikmətini xatırladır. Hər addım, hər baxış, hər sükut anı, dumanın gətirdiyi dərindən səmimi xatirələr və sarsılmaz ümid insanların qəlbində ömürlük iz buraxır. Kənd Sübhə artıq yalnız bir yer deyildi, o, insanın keçmişini və gələcəyini, sevincini və kədərini, səmimi arzularını birləşdirən, hər şeyin təməlində yatan əbədi bir işıq, dumanın səssiz nağılı idi.